yenə təkrar edirəm. Surət Hüseynov cəbhə hakimiyyətinin gərginləşməsinin ilk mərhələsi, yəni açıq-aşkar mərhələsi. Bax, əfətdə hazırsından başladı. Ondan sonra başladı orduda pərakəndəlik, bir-birini anlamama, əlaqəli vəziyyət yaradılmadı. Belə də açıq-aşkar hiss edirdin ki, hakimiyyətlə Surət Hüseynov arasındakı həmin artıq gözə görünən soyuqluq orduya təsir edirdi. Bizdə bəzi yoldaşlar var, ay ki, yox, ay biz döyüşdürsək, Könül xanım, Don Kixotluq eləmək nə fayda verir ki? Bu təsir etməyə bilərdi, tutaq ki, 5, 10, 15, 20 nəfər. Əsas qasiyyata, yəni o fundamentə vurulan zərbə ucə vurulmuşdur. Yəni Surət Hüseynov tərəfdaşları, təəssübkətləri arası ilə cəfə hakimiyyəti arasındakı o çəkişmələr öz təsirini göstərmişdir. Rəhim Qazıyev də gedəndən sonra daha çıxmaq, daha qabarıq şəkildə göstərməyə başladı ki, gətirdiniz ştatlı 4 iyun hadisələr. Üzr istəyirəm, Cəmal bəy, mən burada biraz aydınlıq gətirmək istəyirəm. Siz deyirsiniz ki, orduya təsir elədi onların arasındakı gərgin münasibət. Mən bunu şəxsən özüm araşdırmalarıma söykənərək deyirəm ki, mən bunu belə görmürəm. Sadəcə olaraq, Surət Hüseynov orduya başçılıq elədiyinə görə, o idarə elədiyinə görə onu ordudan kənarlaşdırdılar və orduda özbaşınalıq, idarəsizlik yarandı. Onu oradan götürdülər. Amma yerinə qoyacaq bir kadrları yox idi. Əslində, Surət Hüseynov onlara qarşı münaqişəni qızışdırmırdı. O, heç bir tərəfdarına, məsələn, demirdi ki, məni buradan çıxardı, ölərsə, sən də gedib vuruşma. Aha. Mənim yadımdadır, yaxşı yadımdadır. Mən bir dəfə yol fabrikində Surət Hüseynov qəbulunda oldum. Bax, o vaxtı təzəcə təyin edilmişdi. Prezidentin səlahiyyətli nümayəndəliyi yaradılmışdı. Surət Hüseynovdan təyin edilmişdi prezidentin səlahiyyətli nümayəndəliyi. Ümumiyyət çox vaxtını almadım. Başa düşürəm onun nə qədər işləri. Vaxtını almaq düzdür. Qısa konkret deməli özüm gərdiyim məsələlər üzrə məruz elədim. Konkret də göstərişlər verdi. Hələ yadında var yox, təklif də elədi ki, sən hərbi komendaturanın mavinlərindən birinə tapışır, gəl otur, səlahiyyətli nümayəndəliyi mən ardan edəcəm. Otur orada, ələlə verək, sən vicdanlı adamsan. Mən dedim ki, yox, Surət müəllim, mən hərbi də olmaz deyirəm. Yadımda da o, hələ o vaxt orada mənə dedi ki, bu Hüseyin bəy də bunlar mənə mavin göndərib. Başa düşdünüz? Aha. Bax, bu Hüseyin bəy də bunlar mənə təsafat işləri üzrə mavin göndərib. İndi görək də görək, necə özünə tərəf aracaq. Yəni, onun səs intonasiyasını mən artıq hiss eləmişdim ki, Surət Hüseynov prezidentin səlahiyyətli nümayəndəsi təyin edilməsinə və bundan sonra o Hüseyin Behbud ona təsarifat işləri üzrə mavin göndərilməsinə bir növ belə ironiya ilə baxdım. Yəni, kadr nito kadrdir. Bax, başa düşürdüm mən belə. Mən Hüseynovda hər hansı bir vəzifə istəmək, könlündən keçmək filan olsaydı, mən onu ilə bir neçə dəfə epizodik görüşlərimiz olub və istər belə ümumi müşavirədə, istər fərdi qaydada öz kabinetdə, mən onu duyadım. Bu adam heç bir vaxt
Azərbaycanda hansısa vəzifə, yüksək vəzifə tutmaq iddiasında olur. Mən sizə bir sözü deyim, Könül xan. And olsun bizi yaradan Allaha, o adam Ağdam'daydı və onun belə deyək, prezidentin səlahiyyəti nümayəndəri, üstü səlahiyyəti nümayəndəri. Və Sürət Hüseynov bəlkə də bir dəfə olsun girmədi ona binəyə, bir dəfə olsun oturmadı kabinində. Yalnız müavinləri orada. Yəni, Sürət müəllimi maraqlandırmayıb da belə vəzifə filan. O... Yox. Ümumiyyətlə, o insanın yalnız və yalnız mənim gözümdən tük də yaymaz. Kifayət edib mənə bir adamla 10 dəqiqə bir yer görmüş. O insanın bir dənə məqsədi var da qarşısında. Müharibə Qarabağın azad edilməzdir. Buyurdu onun qarşısında qoyduğu məqsəd, başqa bir məqsədi yoxdur. Həmişə fikir bir şeydir. İnşallah təmizləyəcəyi yerləri az qalıb. Az qalıb bunların kökü təmizləyəcəyidir. Yəni, torbaqların azadlığı üçün. O adamda tamah görmək. Yəni, erməniləri nəzərdə tutur da sözsüz. Bəli. Qalbinin işğaldan azad edilməsini ki, Səfəliyib dada babalarımız o vaxt veriblər, o vaxt, yəni başevliklərin var. Qaytarıb hamısını alacaq, özə Sürət Hüseynov tək Qarabağdan danışmır daha. Mən onu müşavirələrdə qısa çıxışlarımdan hiss edirdim ki, Qarabağdan o tərəfə də onun üstü var idi, Zəngəzura qədər getmişmək. Bəli, o hər zaman Zəngəzuru qaytarmaq arzusunda olub, indi də o arzudadır. Qaldı belə, Könül xanım, yenə deyirəmək, hamı Sürət Hüseynovda da bir xüsusiyyət var. O adam belə dədə iyrək siyasət yeritmir. O adam mərd-mərdanə, özə nə yaşı var idi. Qarşısında yalnız bir məqsəd, torpaqların azad edilməsi.